Mən parlamentdə də bir təklif verdim ki, qız uşaqlarının təhsil haqqı mütləq şəkildə dövlət tərəfindən ödənilməlidir. Bunu Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurullayev 600-dən yüksək bal yığan imişli sakinləri tələbələrlə görüşü zamanı deyib. Tələbələr qarşısında çıxış edən Razi Nurullayev gəncləri təbrik edərək imişli deputatı kimi onlarla qürur duyduğunu bildirib. Yüksək bal yığan tələbələr arasında 6 xanımın olmasına xüsusi sevindiyini deyən deputat vurğulayıb ki, bu imişli üçün böyük göstəricidir. Aran rayonlarında əsasən qız uşaqlarının oxunması ilə bağlı problemlər var. Mən özüm Xəlifəli kəndində oxumuşam, böyümüşəm. Orada 6-cı, 7-ci sinifdən sonra qız uşaqlarını məktəbə buraxmırdılar. Ona görə də mən özümün sinif yoldaşlarımı 7-ci, 8-ci sinifdən sonra heç görmədim. Bizim rayonda da bu sahədə inkişafın getməsi məni sevindirir və mən bir dəfə də qadınlarla görüş keçirmişdim. Mən hesab edirəm ki, qız uşaqlarının təhsilinə daha böyük qayğı lazımdır. Və mən parlamentdə bir təklif verdim ki, ümumiyyətlə, qız uşaqları əgər universitetə daxil olursa, mütləq şəkildə onların təhsil haqqı dövlət tərəfindən ödənilməlidir. Milli Cəbhə Partiyasının sədri vurğulayıb ki, Azərbaycanda qız uşaqlarının 100% təhsilinə nail olmalıyıq. Azərbaycanda nəslin böyüməsində, ailənin saxlanmasında qadın mühüm rol oynayır. Və qız uşaqlarının təhsilli olması Azərbaycanın inkişafı deməkdir. Qız uşaqlarının təhsilli olması Azərbaycanın başınıcı olmasıdır. Azərbaycan ailələrinin inkişafıdır. Azərbaycanda sağlam ailələrin olmasıdır. Savadlı uşaqların yetişməsidir. Mən bu təklifi bir də səsləndirəcəm və bunun üzərində çox ciddi işləmək istəyirəm. Təklifləri edəcəm ki, Azərbaycanda qız uşaqları az bal toplasa belə dəxli yoxdur. Onlar mütləq şəkildə dövlət tərəfindən onların təhsil haqqı ödənilsin. Və elə buradan da, bu tədbirdən də çıxış edərək demək istəyirəm ki, Azərbaycanda doğrudan da qız uşaqlarının təhsili dövlət tərəfindən ödənilməlidir. Biz bununla da Azərbaycanda qız uşaqlarının ən azından 95-100% təhsilinə nail ola bilərik. Bu da ölkəmizin iqtisadiyyatı, gələcəyi, inkişafı, bugünü, sabahı üçün çox önəmlidir. Qeyd edək ki, tədbirdə İmişli İcra Hakimiyyətinin nümayəndəsi Rüfət Muradov, Milli Cəbhə Partiyasının nümayəndələri də iştirak ediblər.